Ağdam Sənaye Parkında 4 sahibkarlıq subyektinə rezident statusu verilib və rezidentlərin sayı nə az nə çox düz 11-ə çatıb bundan sonraki mərhələ üçün. İndi canlı bağlantıda daha ətraflı məlumat almaq üçün həmkarımız Faiq Kərimoğlu ilə danışacağıq. Faiq, hər vaxtın xeyir. Bir daha Ağdam Sənaye Parkına yeni rezidentlərin qəbul edilməsi hansı əhəmiyyətə malikdir? Bu nə qazandıracaq? Buyur, sən eşidək. Hər vaxtınız xeyir. Rəhman, sən qeyd etdin artıq rəqəmləri. 4 rezident yeni qeydiyyatdan keçib və artıq rezidentlərin sayı Ağdam Sənaye Parkında 11-ə çatıb və eyni zamanda həmin o 4 rezident 27 milyon manat investisiya yatırıb və önəmli rəqəmlərdən biri də ondan ibarətdir ki, həmin o 4 rezidentin artıq tam fəaliyyətə başlaması ilə iş yerləri də açılmış olacaq, 250 yeni iş yeri açılacaq. Ümumiyyətlə, onlar hansı sahələrdə fəaliyyət göstərəcəklər və ayrı-ayrılıqda onlar nə qədər iş üçün özlərinə cəlb edəcəklər. Bütün bu suallarımızı cavab tapmaq üçün İqtisadi Zonaların İnkişaf Agentliyinə gəlmişik. Agentliyin şöbə müdürü Emil bəy bizim yanımızdadır. Gəlin Emil bəydən daha detallı məlumatları alaq. Emil bəy, adını çəkdiyimiz o 4 yeni rezident hansı fəaliyyət sahələrində fəaliyyət göstərəcəklər, hansı sahələrdə istehsal olacaq? Əvvəlcə onu bildirim ki, Ağdam Sənaye Parkı 2021-ci ilin 28 may tarixində Cənab Prezidentin fərmanı ilə yaradılmışdır və parkın ümumi ərazisi 190 hektar ərazini əhatə edir ki, parkın qurulması iki mərhələdə nəzərdə tutulub. Birinci mərhələdə 74 hektar, daha sonraki mərhələdə 116 hektarın qurulması nəzərdə tutulub. Hal-hazırda rezidentlər Ağdam Sənaye Parkının birinci mərhələsində, yəni 74 hektarında qeydiyyatdan keçir və orada artıq öz məsələlərin qurulmasına başlayırlar. Bildirdiyiniz kimi, yaxın günlərdə daha 4 rezident Ağdam Sənaye Parkında qeydiyyatdan keçmişdir və bununla da rezidentlərin sayı 11-ə çatmışdır. Bu son qeydiyyatdan keçmiş 4 rezident müəssisə qurduqdan və fəaliyyətə başladıqdan sonra daha 250 yeni iş yerləri yaradılacaq və investorlar tərəfindən 27 milyon manat vəsaitin qolması nəzərdə tutulur. Bu rezidentlərdən biri Rail Trans Service məhdud məsuliyyətli cəmiyyətdir ki, Ağdam Sənaye Parkının 1 hektar ərazisində avtomatlaşdırma və telemexanika qurularının istehsalı nəzərdə tutulur. Bu istehsal nəticəsində Azərbaycanın dəmir yolunun bir çox layihələrində iştirak nəzərdə tutulmuşdur. Daha digər bir rezidentimiz Mr. Dekor yenə 1 hektar ərazidə müasir texnologiya ilə divar kağızlarının istehsalını həyata keçiriləcək. Almet Qapalı Tipli Səhmdar Cəmiyyəti isə müxtəlif dəmir məmulatlarının, o cümlədən polad mismar, bolt, məftil, sinkləşdirilmiş tor və s. dəmir məmulatlarının istehsalını həyata keçiriləcək. Digər bir müəssisəmiz, yeni rezidentimiz El Elektrik Məhdud Məsuliyyətli Cəmiyyətdir ki, bu Məhdud Məsuliyyətli Cəmiyyətin yaratdığı müəssisədə fəaliyyətə başladığından sonra 10 və 35 kilovatlıq elektrik yuvaların istehsalını nəzərdə tutulmuşdur. Və beləliklə də bu müəssisələrlə daxil olmaqla bugünə qədər verilən qeydiyyatdan keçən rezidentlərin sayəsində 60 milyondan çox investisiya qoyulmuş olacaq Ağdam Sənaye Parkına və bununla da 700 nəfərdən çox yeni iş yerlərinin yaranması nəzərdə tutulmuşdur. Emil bəy, yəqin ki, bu 4 yeni rezident də ölkə daxilində olan tələbatı ödəmək üçün istehsal edəcəklər. Yəqin ki, gələcəkdə artıq xaricə də ixrac planlaşdırılacaq. Onu bildirim ki, dediyiniz kimi, hər 4 rezident, ondan əvvəl qeydiyyatdan alınmış rezidentlər kimi də daxili bazarda tələbatı ödəməyə istiqamət götürüblər. Lakin bununla kifayətlənmirlər, həmçinin ixrac da nəzərdə tutulub. Belə ki, artıq o rezidentlərin bir neçəsi xarici şirkətlərlə əlaqələr qurublar, artıq sifarişlər də qəbul edirlər. Təşəkkür edirik. Çox sağ olun məlumatlarınıza görə. Rəhman və Vəfa, gəlin önəmli bir rəqəmi təkrar tamaşaçılarımızdan paylaşmaqla bu canlı yayımı yekunlaşdıraq. Emil bəy də az öncə qeyd etdi. Artıq bütün rezidentlərin bura yatırdıqları, belə deyək, investisiyaların həcmi artıq 60 milyon manatdan çoxdur. Bizdən bu qədər sözü xəbər mərkəzimizə ötürürük. Təşəkkür edirik, Faiq, minnətdarıq. Xəbərlərin detalları da bizə çatdırdığı üçün.